Nəhayət gəldik, çatdıq. İş vaxtının 3-cü hissəsinə diqqətiniz bizdə olsun. Ekrana yaxın əyləşin, anonsları təqdim edək. Anonslar, Rusiya Qarabağdakı silahlı münaqişənin dayandırılmasında əsas rolu oynayıb. Rusiya Prezidenti Vladimir Putinin bu istiqamətdə açıqlaması var. Sosial evlərin növbəti seçimi baş tutub, ümumilikdə 503 mənzil satılıb. İndoneziyanın sualtı qayığı ilə əlaqə kəsilib, 50-dən çox insandan hələ də xəbər yoxdur. Gürcüstanda komendant saatı qüvvədə saxlanılıb, epidemioloji vəziyyət ürək açan deyil. Anonslar bunlardan ibarət idi, saatın əsas xəbərlərinə sizə indi tanış edəcəyik. Rusiya Qarabağdakı silahlı münaqişənin dayandırılmasında əsas rolu oynayıb. Bunu Rusiya Prezidenti Vladimir Putin Federal Şuraya müraciəti zamanı deyib. O bildirib ki, Rusiya regional münaqişələrin tənzimlənməsində kömək göstərməyə çalışır. Biz artıq Suriyada vəziyyətin sabitləşməsi, Liviyada dialoqun qurulması üçün çox iş görmüşük. Bildiyiniz kimi, Rusiya Qarabağdakı silahlı münaqişənin dayandırılmasında əsas rolu oynayıb. Yuxarı ətrafları amputasiya olunmuş qazilərin yüksək texnologiyalı protezlərlə təminatına start verilir. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyindən məlumat verilib. Bildirilib ki, müharibə əlillərinin ötən ilin dekabrından yüksək texnologiyalı protezlərlə təminatı işlər aparılır. Artıq 16 hərbçi yüksək texnologiyalı protezlə təmin olunub və bu sahədə işlər davam edir. Yaxın zamanlarda daha 12 hərbçi elektron ayaq protezi ilə təmin olunacaq. Mənzil inşaatı Dövlət Agentliyinin növbəti layihəsi Hövsan Yaşayış Kompleksinin ümumilikdə 503 mənzilin ipoteka kreditindən istifadə etməklə həm də öz vəsaiti hesabına ödəniş üsulu ilə satışı prosesini aprelin 21 saat 11:00-da başlanıb və mənzillərin seçimi qısa müddətdə uğurla başa çatdırılıb. Bugünkü satış zamanı 503 mənzilin seçimində iştirak edənlərin sayı 1472 nəfər olub. Seçilən 503 mənzilin 404-ü vətəndaşlar tərəfindən uğurla imzalanaraq ərizələri təqdim edilib. Gürcüstanda saat 21:00-dan səhər saat 5-ə kimi tətbiq olunan komendant saatı qüvvədə saxlanılıb. Gürcüstanın Dövlət Qurumlararası Koordinasiya Şurasından bildirilib ki, sözügedən qərar epidemioloji vəziyyətin pisləşməsi səbəbindən əlavə məhdudlaşdırıcı tədbirlər səbəbindən qəbul olunub. Ölkədə qoruyucu maskadan istifadə və sosial məsafənin saxlanılması tələblərinin yerinə yetirilməsinə nəzarət gücləndiriləcək. Şənbə bazar günlərində kafe və restoranlar yalnız çatdırılma xidməti göstərməklə fəaliyyətinə davam edəcəklər. Qeyd edək ki, Gürcüstanda komendant saatı ötən ilin noyabrından tətbiq edilir. İndoneziya hərbi dəniz qüvvələri bugün rabitə əlaqəsi kəsilmiş sualtı qayığı axtarır. Məlumata görə 1981-ci ildə Almaniyada istehsal olunan Nangala 402 sualtı qayığının ekipajı Bali adası yaxınlığındakı sularda təlimlər keçirirmiş. Xatırladaq ki, sualtı qayıqda 53 nəfər olub. Daha iki klub Avropa Super Ligasından ayrıldığını açıqlayıb. Bu dəfə İtaliyanın Milan və Juventus klubları rəsmi saytlarında məlumat yayıblar. Bununla da yeni Super Ligada cəmi iki klub Real Madrid, Barcelona qalıb. Bununla da Avropa Super Ligası ideyası tarixə qovuşmuş olur. Və salam, saatın əsas xəbərləri bunlardan ibarət idi, amma biz hadisələrin gedişatını diqqətlə izləyirik. Əgər çox vacib bir məsələ olsa, dərhal sizi xəbərdar eləyəcəyi odur ki, siz də bizi diqqətlə izləyin, davam eləyin. Və başqa istiqamətlər də var. Yaşat fonduna daxil olan və xərclənən ümumi məbləğ açıqlanıb. Məsələn, bu barədə fondun rəhbəri Elvin Hüseynov məlumat verib, o, eyni zamanda Türkiyəyə müalicə üçün göndərilən qazilərin sayını da açıqlayıb. Növbəti bizim qazilər qrupumuz Türkiyə Respublikasına müalicə olunmaq üçün yola salındı. Bunların sayı 12 nəfərdir və ümumilikdə Yaşat Fondunun dəstəyi ilə Türkiyə Respublikasına göndərilən qazilərimizin ümumi sayı 63 nəfər təşkil edir və o qazilərimizdən 7 nəfəri sağalaraq artıq vətənə geri dönüblər. Hal-hazırda Türkiyə Respublikasında 56 bizim ağır yaralı qazimiz müalicəsini davam etdirir və qarşıdakı günlərdə də proses tərəfimizdən davam etdiriləcək. Qazilərimizin ölkə xaricində çıxarılması o prinsip, o əsas üzərində qurulur ki, bildiyiniz kimi bizə siyahlar verilir və biz bu siyahların həqiqətən də səhiyyə təşkilatlarına, səhiyyə müəssisələrindən bizə rəsmi şəkildə bildirilir ki, bu ağır yaralı qazilərimizin müalicəsi ölkəmizdə yoxdur və ondan sonra Yaşat Fondu həmin qazilərimizin ölkə xaricində müalicə alması üçün fəaliyyətə başlayır və qazilərimizin ölkə xaricində
çıxarılması prosesi tərəfimizdən icra olunur. Hal-hazırda Yaşad fonduna 32 milyon manatdan artıq vəsait köçürülüb və onun 18 milyondan artıq vəsaiti təyinatı üzrə, yəni 4 fəaliyyət istiqaməti üzrə xərclənib. Canlı efirimizdə başqa bir məsələni də müzakirə etmək istəyirik. Müasir dövrün çağırışlarına uyğun olaraq rəqəmsallaşma Azərbaycan üçün də əsas trendlərdən biridir və bu istiqamətdə görülən işlər var. Elektron hökumətin inkişafı mərkəzi, məsələn, son 3 ildə bu sferada bir sıra fəaliyyətlər icra edir. Təqdim edilən, daha doğrusu, layihələr olub, icra edilən işlər olub, biz elə bəzi müddətdə bunu studiyamızda müzakirə də etmişik. İndiki məqamda bilmək istəyirik ki, Elektron Hökumətin İnkişafı Mərkəzi hansı işləri görür və xüsusilə də regionlarda da hansısa proseslərin tətbiqi, işlərin icrası nəzərdə tutulurmu? Aktual məsələdir və biz hazırda Elektron Hökumətin İnkişafı Mərkəzinin Rəqəmsal Kommunikasiyalar Şöbəsinin müdürü ilə danışacaq Xəyalə Fətullayeva hazırda studiyamızdadır. Hoş gəlmişsiniz Xəyalə xanım. Hoş gördük, hər vaxtınız xeyir olsun. Xəyalə xanım, gəlin hazırda icra edilən layihələrdən danışaq, sonra digər vacib istiqamətləri də vurğulayarıq. Çünki mən görürəm ki, düzdür, dəfələrlə danışırıq, hər dəfə vurğulayırıq, amma insanlar elə bil, bəzi məqamlarda tez unudur informasiyaları, məlumatları, layihələri xüsusən də. Bəli, ilk olaraq giriş üçün mən qeyd eləmək istəyirəm ki, Elektron Hökumət İnkişafı Mərkəzinin fəaliyyət istiqaməti ümumiyyətlə nələrdən ibarətdir, tamaşaçılarımız üçün də aydın olsun. Qeyd etdiyiniz kimi, 3 ildə artıq Elektron Hökumət İnkişafı Mərkəzi 2018-ci ildə fəaliyyət göstərir və mərkəzin əsas fəaliyyət istiqaməti dövlət elektron informasiya sistemlərinin formalaşdırılması, müvafiq sistemlərin aidiyyatı dövlət qurumlarının, bilirsiniz, hər birinin elektron sistemi var, onlar arası inteqrasiyanın həyata keçirilməsi, bu işlərin operativ təşkili, koordinasiyası, eləcə də vətəndaşlar üçün rəqəmsal xidmətlərin göstərilməsinin təmin olunması, vətəndaşlar arasında xidmətlərin, rəqəmsal xidmətlərin təşviqatının aparılması daxildir. Biz həmişə elektron hökuməti izah eləyəndə çox asan, sadə dildə deyirik ki, gözünüzün önünə asan xidməti gətirin. Çünki asan xidmətdən hər birimiz gedib orada xidmət alırıq. Asan xidmət modelində necədir? Bütün dövlət qurumları vahid bir pəncərədə, vahid bir mərkəzdə vətəndaşlara xidmət edir. Nəticədə vətəndaşlar həm vaxtlarına qənaət eləyir, həm də qapı-qapı gezib müxtəlif yerlərdə xidməti alır. Vahid bir yerə gəlir, oradan lazım olan bütün xidmətləri alır. Yəni, eyni modeli biz elektron hökumətdə tətbiq edirik. Yəni, biz bilirik ki, bütün dövlət qurumlarının aidiyyəti elektron informasiya sistemləri mövcuddur. Biz həmin elektron informasiya sistemlərini inteqrasiya edərək vahid dövlətin vahid elektron hökumət informasiya sistemini yaratmışıq və vətəndaşlar da artıq bu vətəndaşlara ümumiyyətlə 3 istiqamətdə bu sistemdən müxtəlif layihələr həyata keçirilir. Həm vətəndaşlar üçün G2C dediyimiz dövlət vətəndaş layihələri ortaya çıxır, G2G dediyimiz dövlət digər dövlət qurumları üçün layihələr çıxır. Eyni zamanda G2B, yəni biznes sektor üçün layihələr meydana çıxır. Yəni Elektron Hökumət İnkişafı Mərkəzi bu 3 istiqamətdə layihələr həyata keçirir. Layihələrin çoxsunu, yəni siz də bilirsiniz, bu haqda dəfələrlə danışmışıq bu verilişdə də. Vətəndaş yönümlü layihələrimiz bu Elektron Hökumət portallarıdır. MyGov olsun, eGov az olsun, daha sonra asan ödəniş olsun, asan login, vahid giriş sistemi. Bunlar vətəndaş yönümlü layihələrdir. Həmçinin dövlət qurumları ilə birgə əməkdaşlıq nəticəsində əşitsəyə gətirilən layihələr vardır ki, məsələn, elektron kənd təsərrüfatı informasiya sistemi olsun, e-tender dövlət satın almalar sistemi olsun və s. Həmçinin biznes sektoru üçün də, məsələn, asan finans sistemi, biz bu haqda danışmışıq. Yəni, bütün sahələr üçün layihələr həyata keçirilir və təbii ki, burada əsas məqsəd rəqəmsal dövlət xidmətlərinin, rəqəmsallaşmanın aparılması və bu xidmətlərin vətəndaşlara həm şəffaf, həm təhlükəsiz, həm operativ çatdırılması və təmin olunmasıdır. Xəyalə xanım, regionlarda bəs vəziyyət necədir və yenilikləri düşünürsünüzmü? Biz zaman-zaman müzakirələr aparanda mütəxəssislər, ekspertlər öz rəylərini bildirirlər ki, rəqəmsallaşma regionlarda aşağı həddədir, səviyyədədir və burada ciddi işlərə, ciddi layihələrin icrasına ehtiyac var. Nəsə düşünürsünüz, planlayırsınız bu barədə? Bəli, Elektron Hökumət İnkişafı Mərkəzi olaraq regionlar hazırda bizdə prioritet sahələrdədir və hazırda bu işdə
bu istiqamət üzrə də artıq işlər gedir. Qeyd eləmək istəyirəm ki, biz regionlarda mərkəz olaraq bir araşdırma keçirmişik bu yaxınlarda və həmin sorğuların nəticəsinə görə və qeyd edim ki, həmin sorğular məhz regionlarda, rayonlarda yaşayan əhalidən götürülübdür və məlum olur ki, əslində dövlət xidmətlərinə rayonlarda böyük hallarda, yəni kişilər, bəylər müraciət edirlər və ən çox müraciət edilən xidmətlər də sənədləşmədir, müxtəlif notarius işləridir və biz, bu da onunla əlaqədərdir ki, bəylərin belə daha aktiv olması. Biz bilirik ki, Bakıda hər şey daha əl çatandır, hər mərkəzdədir hər şey və çoxdur. Asan xidmət mərkəzləri var və s. əl çatandır, amma regionlarda biraz müəyyən bir məsafə qət olunmalıdır və s. Yəni, vaxt gedir, enerji gedir, ona görə yəqin daha çox bəylər müraciət edir. Ümumiyyətlə, regionlar istiqamətində hazırda böyük bir layihə həyata keçirilir Elektron Hökumət İnkişafı Mərkəzi olaraq. Deməli, ilk olaraq pilot layihə çərçivəsində 3 rayon var seçilibdir. Bu rayonlar Quba, Masallı və Gəncə rayonlarıdır. Deməli, bu 3 rayonda ən çox araşdırılıb və ən çox vətəndaşların müraciət etdikləri xidmətlər müəyyən olunubdur və həmin xidmətlər iki istiqamətdə işlər aparılır. Bunlardan biri həmin xidmətlərin müəyyən bir hissəsi var seçilib, hansı xidmətlər ki, elektronlaşa bilir vətəndaşlar üçün. Həmin xidmətlər elektronlaşdırılır. Elektronlaşdırıla bilinməyən xidmətlər isə vətəndaşlar üçün asan xidmət standartlarına salınır. Yəni, vətəndaşlar onu artıq asan xidmət standartlarında xidmət vətəndaşı necə göstərilirsə, həmin standartlarda daha rahat, daha operativ göstəriləcək. Digər qismi isə elektronlaşdırılacaqdır. Və qeyd edelim ki, hazırda işlər həyata keçilir və demək olar ki, sayt bitmək üzrədir və bu vətəndaşların, həmin rayonda yaşayan vətəndaşların istifadəsinə veriləcəkdir. Avqust ayında layihənin bu 3 rayon üzrə təhvil verilməsi planlaşdırılır və bu layihə təhvil verildikdən sonra biz mərkəz olaraq həmin rayonlarda əhalinin marifləndirilməsini elektron digital literacy deyirik biz buna, yəni rəqəmsal savadlığının artılması həmin əhalinin. Çünki biz bilirik ki, əgər bir xidməti yaradırsan, o istifadə olunmursa, yəni o heç kəsə lazım deyil və elektronlaşmaya daha meyilli olmaları, rəqəmsal savadlığın artırılması, ümumiyyətlə onlara üstünlüklərinin çatdırılması üçün yəni bu sayt və həmin xidmətlər elektronlaşdıqdan sonra biz cəmiyyətin, əhalinin marifləndirilməsinə başlayacaq. Yəni, təşviqat proqramı ondan sonra başlayacaq. Qeyd edelim ki, bu model, bu pilot layihə dedim. Bu pilot layihədən sonra digər rayonlarda da həmin təcrübə tətbiq olunacaq. Özünü doğrultsa, əgər təbii ki, digər rayonlarda bəli, bəli. Da. Xəyli xanım, sadəcə bu sualın dəqiq cavabını almaq istəyirəm. Bəlkə mənim qaçırdığım bir məqam var. Olmazmı ki, rəqəmsal istiqamətlə bağlı savadlığı artıraq sonra pilot layihələri həyata keçirək. Sizin dediyinizdə mən belə anladım ki, biz pilot layihəni həyata keçiririk, ardınca marifləndiririk. Bilirsiniz necədir? Əlimizdə bizim bir onlara göstərəcəyimiz material və onlara, bu çünki bu böyük bir resurs tələb eləyir və bizim materialımız tamamilə əlimizdə olmalıdır ki, və onu göstərək və onu öyrədək, onun tətbiqini başa salaq. Yəni, əlimizdə material olmadıqda. Hə, praktiki şəkildə. Bəli, bəli. Bu, əslində, biz bunu nəzəri qətiyyən nəzərdə tutmuruq. Biz nəzərdə bu tamamilə praktiki şəkildə həyata keçirsin. Və biz ora səfərlər edəcəyik, praktiki şəkildə, əyani şəkildə onları göstərəcəyik. Asan xidmət mərkəzlərində müəyyən nəzərdə tutulmuş köşklər nəzərdə tutulub ki, bir köşk yaradılacaq, həmin köşkdə vətəndaşlara izah olunacaq, praktiki göstəriləcək, portala necə daxil olursan, necə qeydiyyatdan keçirsən, hansı xidmətləri əldə edə bilərsən, şəxsi kabineti məsələn necə yaradırsan, yəni əlimizdə o məhsul produkt hazır olmalıdır ki, biz onu tətbiqini əyani şəkildə insanlara başlayaq. Xəyli xanım, giriş zamanı danışdıqlarınızda qeyd etdiniz ki, necə ki, asan xidməti elə də elektron hökumətin inkişafı mərkəzində vahid bir platformadır, burada insanların məlumatları toplanılır, amma bəzən olur ki, vətəndaşlar ondan şikayətlənirlər ki, bir quruma müraciət edirlərsə, orada öz məlumatlarını qeyd edib, başqa bir quruma müraciət edəndə yenə ondan eyni məlumatlar istənilir. Bilmirəm, siz rastlaşırsınız belə problemlərlə və bu mərkəzdə bu məsələ tam olaraq necə öz həllini tapır, həllini tapırmı ümumiyyətlə? Belə deyək, biz hər bir dövlət qurumunun özünün elektron
informasiya sistemi var və həmin informasiya sisteminə məlumatların daxil olması həmin qurumun səlahiyyəti çərçivəsindədir. Bəzən vətəndaşlar düşünür ki, biz hansısa bir məlumatı özümüz daxil edirik, özümüz əlavə edirik. Bu belə deyil. Elektron Hökumət İnkişafı Mərkəzi belə deyil, data saxlamır və data formalaşdırmır. Yəni datalar bizə real vaxt rejimində digər dövlət qurumlarından əldə olunur və müxtəlif eyni bir məsələn hər bir sənəd və ya vətəndaş haqqında hər bir müxtəlif qurumlara aid. Məsələn şəxsiyyət vəsiqəsi ilə bağlı tutaq ki, Daxili İşlər Nazirliyində bu məlumat var. Bu onların elektron informasiya sistemlərindən gələn məlumatdır. O ki, qaldı siz dediyiniz ki, dövlət qurumları vətəndaş bir yerə gedəndə bir dövlət qurumundan gedəndə başqa bir məlumatı çıxır. Çıxmır ümumiyyətlə məlumatı və yenidən o məlumatları təqdim etmək məcburiyyətində qalır. Yəni, səslənən fikirlər bundan ibarət. Məlumatı ümumiyyətlə çıxmır. Aha, bəzən elə olur. Elektron məlumatın nəzərdə tutursunuz, çıxmır. Bəzi belə hallar olur. Məsələn, MyGov şəxsi kabinetinə də daxil onda bəzi vətəndaşlar bizə bildirir ki, hansısa bir məlumatım çıxmadı. Ta ki, ailə tərkibimlə bağlı düzgün məlumat çıxmadı. Məsələn, mənim bacım, qardaşım var, amma o göstərilmir və s. Biz bunun üçün MyGov şəxsi kabinetində əks-əlaqə bölməsi yaratmışıq. Bununla həm biz vətəndaş iştirakını təmin edirik, həmçinin vətəndaş özü artıq müraciət edir, həmin öz şəxsi kabinetindən və onun müraciəti gedir aidiyyatı dövlət qurumuna. Məsələn, tutaq ki, şəxsiyyət vəsiqəsi ilə bağlıdırsa və ya ailə tərkibi ilə bağlıdırsa, aidiyyatı dövlət qurumuna gedir və həmin dövlət qurumu onu müəyyən edilmiş qanunla çərçivədə, müddət çərçivəsində baxır və həmin məlumatı düzəldilir və yaxud da ki, ailə tərkibi natamamdırsa əlavə olunur. Bəzən olur ki, ad, soyad belə səhv, bir hərf belə bilirsiniz ki, sənədləşmədə problem yaradır. Familiyanızda bir hərfin səhv yazılması hansısa sizə bariyer yarada bilər. Bəli, belə çox müraciət olur və biz vətəndaşları istiqamətləndiririk. Onlar yəni, həm öz məlumatlarının tam şəkildə təmin olunmasını özləri iştirak edirlər, həm də ki, daha operativ düzəlməsini Xeyli xanım, çox sağ olun. Biz sizə təşəkkür edirəm. Çox sağ olun, mən təşəkkür edirəm. Təbii ki, əsas suallara cavab aldım. Təbii ki, uğurlar çox sağ olun. Deməli, qonağımız Elektron Hökumətin İnkişafı Mərkəzinin Rəqəmsal Kommunikasiyalar Şöbəsinin müdiri Xəyalə Fətullayeva idi. Biz son proseslər barədə təbii ki, dediyimiz istiqamətdə danışmağa çalışdıq və sualların cavabını aldıq. Bəli, ötən saatlarda sizə Almaniyada koronavirusla bağlı mənzərə və daha doğrusu məhdudiyyətlərlə bağlı insanların etirazları ilə istiqamətində bir sıra məlumatları təqdim etmişdik. Hətta canlı görüntüləri sizinlə bölüşdük. Yeni zamanda Almaniya Bundestagında da məhdudiyyətlərin artırılması və yaxud azaldılması istiqamətində bir sıra müzakirələr də həyata keçirilirdi. Biz Almaniyadakı son vəziyyəti öyrənməyə çalışacağıq indi və bizimlə birbaşa bağlantıda Almaniyada yaşayan həmyerlimiz həkim Ümid Səlimzadə olacaq bir neçə dəqiqədən sonra. Bu arada Azərbaycanda koronavirusla bağlı mənzərə açıqlanıb, onu diqqətinizə çatdıraq. Daha sonra biz bağlantını quracağıq. Son sutkada 2075 nəfər COVID-19-a yoluxub, sağalanların sayı 2480 nəfərdir və analiz nümunələri müsbət çıxan 32 nəfər dünyasını dəyişib. Elə Ümid həkiminin Azərbaycandakı vəziyyətlə bağlı da bir sıra fikirlər öyrənməyə çalışacağıq. Çalışacağıq ki, Ümid həkim öz şərhlərini bildirsin və həkim qeyd etdiyimiz kimi Ümid Səlimzadə bizi birbaşa bağlantıda gözləyir. Ümid həkim, hər vaxtınız xeyir. Salam, hər vaxtınız xeyir. Ümid həkim, Almaniyayla bağlı biz mənzərəni hardasa aldığımız məlumatlarla əks etdirə bildik. Amma siz hazırda Almaniyadasınız və canlı mənzərəni, vəziyyəti siz daha yaxından görürsünüz. Nədir bu narazılıq? Son bir neçə gündə yoluxmada artımın qeydə alınması istiqamətində mi məhdudiyyətlərin tətbiqinə qərar verilib? Yoxsa Almaniya Bundestagında daha başqa qərarlar da çıxa bilər? Mən xahiş edərdim ki, əgər bu etiraz aksiyası hələ də davam edirsə və canlı görüntünü biz əldə edə biliriksə, bir onu da paralel olaraq nümayiş etdirərdim mən əməkdaşlarımızdan xahiş edirəm. Buyurun, doktor. Əslində təklif mart ayından artıq gəlir, çünki üçüncü belə deyək də sərt qapanmaya getmək, iki həftəlik sərt qapanmaya getmək Almaniya
Səhiyyə Nazirliyindən gəlirdi təklif, amma müxtəlif əyalətlərin, müxtəlif kommunaların, bundların rəhbərləri bu qapanmaların əksinə idi. Çünki iqtisadi cəhətdən həm çöküş, həm də ki, digər tərəfdən insanların azadlıqlarının qısıtlanması bu qapanmanın əksinə getdi. Digər tərəfdən də ki, artıq Almanya planlaşdırdığı kimi peyvəndlənməyə daha doğrusu çox sürətlə başladı aprel ayından. Demək olar ki, bəzən həftədə 4 milyon, 5 milyon peyvəndlənmə gedir və bunun sayəsində Almaniyada peyvəndlənmə artıq 100 nəfərdən 21-i artıq birinci peyvəndi, 100 nəfərdən 7-si isə həm birinci, həm ikinci peyvəndi aldığı üçün mənə elə gəlir ki, və Bundestagın da digər deputatlarının və digər nazirlərinin fikrini oxudmuşam, onlar da əslində qapanmaya getmək istəmirlər. Sadəcə onlarda hal-hazırda kansler seçkiləridir deyə və bu ərəfədə müxtəlif siyasi qrupların, siyasi aktivistlərin müxtəlif müxalif fikirlərinin səsləndirilməsi tam normaldır. Aydın da, bəs yerli əhali nə istəyir? Sırf olaraq hansı qaydaların yumşaldılmasını tələb eləyirlər? Mən xatırlayıram, təxminən bir saat bundan qabaq Bundestagda müzakirələr gedir də hər hansısa bir qərar verildi mi? İnsanlar nə düşünür? Cəmiyyətdə hansı söhbətlər var karantin qaydalarının yumuşalması ilə bağlı? Əslində qərarların, hansı qərarların verilməsi biz bu axşam bilə bilərik. Amma ki, əhalinin əksəriyyəti, çünki siz əgər keçən həftənin sonu Londonda olan şəkilləri görsəydiniz, yəni İtaliyada olan hal-hazırda durumları, vəziyyəti görsəydiniz, qonşu Avropa ölkələrinə baxıb, Almaniya ölkəsi də, Almaniya ölkə vətəndaşı da istəyir ki, daha açıqlamalara geçsin, kafelərdə otursun, öz belə deyək, əyləncə və istirahət azadlığını təmin etmiş olsun. Amma baxmayaraq ki, Almaniya bu cür sürətlə əhalini peyvəndləyir, o bu açılmalara getmək istəmir, hələ ki, daha ehtiyatlı davranır. Çünki qonşu ölkələrlə sıx əlaqədə olan Almaniya fikirləşir ki, əgər bu açılmaya getsə, bütün digər ölkələrlə açılmalıdır və bu da növbəti mutant versiyaların ölkəyə gəlməsinə və növbəti, belə deyək, dalğaların görünməsinə səbəb olacaq. Ona görə mən fikirləşməyim ki, Almaniya hələ ki may ayının axırına kimi müəyyən mənada yumşalmaya getsin. Necə varsa indi kimi bu prosesə davam edəcək hələ ki. Orada Bundestagdan canlı yayımın görüntülərini izləyirsiniz. Yəni biz danışa-danışa doktorla. Həmin görüntülər nümayiş etdirilir ekranın bir küncündə. Buyur. Ümid həkim, vaksinasiya prosesi ilə bağlı siz bəzi istiqamətləri qeyd etdiniz. Və bir çox Avropa ölkələrində biz artıq müşahidə edirik sərhədlərin açılmasına bağlı söz-söhbətlər gəzir. Almaniyadan bu addımı gözləmək olar, yoxsa yox, sırf vaksinasiya ilə paralel, vaksinasiya prosesinin necə getdiyi ilə müqayisə etsək, daha doğrusu belə qərarların gəlməsi gözləniləndir, yoxsa yox? Əslində, Almaniyada səhiyyə sektorunda 6 milyon insan işləyir və 60 yaş üzərində 24 milyon insan var. Yəni, 30 milyon insan ümumi belə deyək, birinci ən əsas risk qrupuna aiddir. Bu 30 milyon insanı 6-cı ayın və ya 7-ci ayın sonuna kimi heç olmasa böyük bir hissəsinin birinci peyvəndi və orta bir hissəsinin ikinci peyvəndi alması baş tutarsa, yəni bu peyvəndləmə prosesi tez gedərsə və peyvənd belə deyək, sayı əhali sayına, yəni peyvənd vurulan əhali sayına uyğun Almaniyanın peyvənd mərkəzlərinə çatdırılarsa, mənə elə gəlir ki, yaydan müəyyən qədər yumşalmaları gediləcək istənilən halda. Amma hələ ki, bunu demək biraz çox erkəndir. Çünki ölkəyə gətirilib çıxarılan 25,5 milyon peyvəndin artıq 23 milyonu vurulub. Yəni, peyvəndlənmə çox sürətlə gedir, amma peyvənd çatdırılmasında gecikmələr. Bu növbəti aylarda necə olacaq? Peyvəndi nə sürətlə çatdıracaqlar? Bunu hələ ki, deyə bilmirik. Amma istənilən halda Almanlarda plan belədir ki, yəni əvvəl oxuduğumuz məlumatlara görə deyə bilərim ki, avqustdan müəyyən məndə yumşalmaları gedəcəklər. Daha çox hansı vaksindən istifadə edilir və üstünlük verilir hansı peyvəndə? Təqribən sizə bunu deyim ki, hər 5 peyvənddən 4-ü BioNTech Pfizer-dır, yerdə qalan 0.5-i AstraZeneca-dır, 0.5-i Moderna-dır. Aydındır. Ümid doktor, Almaniyadan Azərbaycanın koronavirus mənzərəsi necə görsənir? Nəyi müşahidə edirsiniz? Mənə elə gəlir ki, bizdə karantin qaydaları Almaniyadan qat-qat yumşaqdır. Bu
Bu arada Ümit Həkim, siz şərh eləyəcəksiniz. Mən tamaşaçıların diqqətinə və elə sizin də diqqətinizə bir məlumata çatdırım ki, son sutkada koronavirus əleyhinə ölkəmizdə 14.680 vaksin vurulub. Bir gündə birinci mərhələ üzrə vaksinasiya olunanların sayı 9.459-dur. İkinci mərhələ üzrə vaksinasiya olunanların sayı 5.221 nəfər təşkil edir və ümumi sayıya gələndə 1.366.890 birinci mərhələ üzrə baxsaq vaksinasiya olunanların ümumi sayı 908.672-dir. İkinci mərhələ üzrə vaksinasiya olunanlar isə 458.218 nəfər təşkil edir. Buyurun, Ümit Həkim. Bir məsələyə diqqətlə yanaşmaq lazımdır ki, bizdə gündəlik ortalama 12-14 min insanı test edirlər. Bizim peyvənd sayımız, bizim test sayımızdan 4 dəfə, 5 dəfə yüksək olsa, yəni gündəlik biz 50 min, 60 min peyvənd vura bilsə, yəni insanlarımız daha maraqlı olsa, randevu sisteminden özlərinin peyvənd randevularını götürüb daha çox peyvəndlənsələr, mənə elə gəlir ki, biz daha çox, daha belə deyək də, daha tez bu işin öhdəsindən gəlir. Bizim əhalinin müəyyən mənada marağı yoxdur peyvəndə, skeptik yanaşırlar. Həm də, məsələn, mən tez-tez eşidirəm ki, peyvənd olunanlar arasında yoluxanlar var. Bu, onlar elə fikirləşirlər ki, mən peyvənd oldum, daha özümü qorumamalıyam. Əksinə, peyvənd oldun, o qorunma əvvəlki qaydada davam eləməlidir. Peyvənd mütləq dərəcədə qorunma deyil. Peyvənd sadəcə sizi xəstəxanaya düşməkdən və yaxud da ki, ölümcüllükdən xilas edir. Xahişim, ricam bundan ibarət ki, əhali daha tez peyvəndlənməyə geçsin. Çünki biz nə qədər tez peyvəndlənə bilsək, yəni siz görürsünüz, İsrail misalında bunu görürsünüz, siz İngiltərə misalında bunu görürsünüz ki, əhali nə qədər tez peyvəndlənməyə geçsə, əhali nə qədər tez peyvəndləyə bilsək, o qədər tez açılmalara gedəcək. Çünki fikir verirsinizsə, artıq Hindistanda müəyyən mənədə yeni mutasiyon formalar əmələ gəlir, gündəlik yoluxma 300 min, 500 min arasıdır və Hindistandan çıxan mutasiya hər hansı bir şəkildə bizim ölkəmizə və Avropaya gəlsə, artıq bu iş cığırından çıxmış olacaq. Ona görə də ən azından bizim əlimizdə olan peyvəndi heç olmasa payız aylarına qədər biz əhalinin müəyyən böyük bir qrupun peyvəndini qurtarmalıyıq. Ümid doktor, minnətdarıq sizə, bəli. Təşəkkür edirik. Uğurlar arzu oluyoruz. Qeyd edək ki, Almaniyadan birbaşa bağlantıda Ümid Səlimzadəni danışdırırdıq, bizim suallarımızı cavablandırdıq. Xüsusən də Almanlar bugün etiraz aksiyalarına başlayıblar ki, bəs karantin qaydalarını yumşaldın. Almaniyanın Bundestagında da bununla bağlı müzakirələr gedir. Axşam nəticə bilinəcək. Əgər qeyri-adi bir nəticə hasil olarsa, biz bunu təbii ki, efirlərdə danışacağıq. Təbii ki, verilişimizin sonuna yaxınlaşırıq, amma sizə bir material da təqdim etmək istəyirik. 44 günlük vətən müharibəsində qazandığımız qələbəni əbədiləşdirmək üçün yaradılacaq Zəfər Muzeyi Fondunun eksponatlarının bir hissəsi Azərbaycan İstiqlal Muzeyində yerləşir. Burada vətəndaşlar tərəfindən döyüşlərdə qəhrəmancasına mübarizə aparan şəhidlərimizə məxsus əşyalar, eləcə də düşmən tərəfindən Azərbaycan əhalisinə qarşı istifadə olunan müxtəlif növ silahlar və mərmi qalıqları toplanılır. Vətən müharibəsində öz şücayəti ilə tarixə yazılan Məzdəyə İvazlı, Rəşad Quliyev, Cəbrail Dövlətzadə və Arəstə Baxışovanın yaxınları onlara məxsus əşyaları fonda təqdim etmək üçün gəliblər. Məzdəyə İvazlı müharibənin ilk günündən Füzuli və Xocavənd uğrunda gedən döyüşlərdə iştirak edib. Qəhrəmanımız Məzdəy 2020-ci il oktyabrın 29-unda şəhidlik zirvəsini ucalıb. Valideynləri oğlunun xatirəsini əbədləşdirmək üçün şəkillərini, sevimli əşyalarını muzeyə təhvil verdi. Öz istəyimlə gətirdim ki, ən azından indi bir dənə istəyim var ki, onların adı əbədi yaşasın. Mən oldum, olmadım. Onların adı əbədi yaşasın, tarixlərə düşsün, tanınsınlar, unudulmasınlar. Bir dənə istəyimiz indi odur. Xahiş eləyərdim ki, hamısı tezliklə gətirsinlər, tezliklə. Biz də rahat olaq ki, balalarımız əbədi yaşayacaq. Şəhid polkovnik leytinant Rəşad Quliyev 2020-ci il sentyabrın 27-sində Vətən müharibəsində Cəbrail istiqamətində gedən döyüşlərdə qəhrəmanlıq göstərib. Qəhrəman zabit oktyabrın 7-sində elə Cəbrail döyüşləri zamanı da şəhid olub. Anası Mətanət xanım deyir ki, Rəşadın əşyalarını muzeyə verməkdə məqsədim gələcək nəsilləri Azərbaycanın şanlı tarixi barədə məlumatlandırmaqdır. Eşitdim ki, Zəfər Muzeyi, İstiqlal Muzeyi açılır. Mən də istədim ki, oğlumun xatirələrindən gətirin bu muzeydə. İstəyərdim, qoy övladlarımız tanınsın, bilsinlər ki, necə vətənpərvər olublar, necə mərd olublar, qorxmaz olublar.
bilirəm ki, bu muzey bizim balalarımızı, bizim evlatlarımızı, bu muzey bizim uşaqlarımızı yaşadacaqlar. Əşyalar arasında göstərdiyi şücayəti ilə dastana dönən 19 yaşlı Cəbrail Dövlətzadənin də şəkillərini, geyim əşyalarını gördük. Muzeydə həmçinin gələcək nəslə örnək olacaq qadının da əşyaları yer alır. Söhbət döyüş bölgəsində yaralı əsgərlərə kömək edən Arəstə Baxışovadan gedir. O, oktyabrın 23-də Qubadlı döyüşləri zamanı şəhid olub. Oğlu Mərdan deyir ki, muzey sayəsində anasının necə mərd qadın olduğunu, vətən üçün canından keçdiyi unudulmayacaq. İstədim ki, anamın geyimini, bütün əşyalarını yox, amma yarısını müzeyə təşkil edim ki, səbəbi nə üçündür? Bütün bizim nəslimiz görsün ki, ailəmizin davamçıları bilsin ki, belə qəhrəman anamız var. Tezliklə bütün şəhər ailələri əşyaları gətirsin ki, müzey daha da böyük olsun, şəhidlərimiz unudulmasın, həmişə xatırlansın. Zəfər Muzeyi Fondunun təşkil edilməsi üçün lazımı materialların toplanmasına yanvar ayından başlanılıb. Bugünə qədər fonda 1500-dən çox eksponat təqdim edilib. Eksponatların hər biri sənədləşdirilir və muzeydə qorunur. Fondun təşkili üçün lazımi materialların toplanması işi mütəmadi olaraq davam etdirilir. Müdafiə Sənayesi Nazirliyi Azərbaycanın istehsalı olan yeni İtiqovan PUA-sının maketini muzeyə təqdim edib. Həmçinin burada düşmənin Azərbaycana qarşı istifadə etdiyi silah və mərmi qalıqları da var. Və salam, Allah şəhidlərimizə rəhmət eləsin yeri gəlmişkən. Proqramımız burada yekunlaşır. Sabah yenidən görüşmək ümidi ilə. Hələlik. Hələlik.